2021-2022 tədris ili üzrə 1-ci sinifə qəbul qaydaları. Prosesə başlamazdan əvvəl valideyn məktəbə qəbul Eduaz elektron portalında qeydiyyatdan keçməli və şəxsi kabinet yaratmalıdır. Bunun üçün valideyn əsas səhifənin aşağısında yerləşən sistemdə qeydiyyat düyməsini sıxmalıdır. Açılan pəncərədən müvafiq rayon və ya təhsil şöbəsi seçilməlidir. Qeydiyyat proseduru iki mərhələdən və aktivləşdirmədən ibarətdir. Birinci mərhələdə sistem sizə aşağıdakı 3 sənədin əsasında onlayn qeydiyyatdan keçməyi təklif edir. Onlardan yalnız birini seçmək olar. Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi, Azərbaycan Respublikasının ərazisində müvəqqəti və ya daimi yaşamaq üçün icazə vəsiqəsi, BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının himayə sənədi. Məlumatlar düzgün daxil edilibsə və dövlət qeydiyyatı sistemində mövcuddursa, istifadəçi öz fərdi məlumatlarını təsdiq etməlidir. Bundan sonra istifadəçi əlaqə məlumatlarının daxil edilməsi mərhələsinə keçir. Əlaqə məlumatları istifadəçinin identifikasiyası və qeydiyyat mərhələsindən sonra şəxsi kabinetə girişi üçün mütləq vacibdir. İstifadəçi hər iki sahəni və ya sahələrdən birini doldura bilər. Məlumatları düzgün daxil etdikdən sonra sistem şəxsi kabinetini aktivləşdirilməsi üçün aktivləşmə üsulunu seçməyi təklif edir. Əgər yalnız telefon və ya elektron poçt ünvanı daxil edilmişdirsə, aktivləşmə üsulu avtomatik müəyyənləşir və istifadəçidən yalnız verifikasiya kodunu göndər düyməsini sıxmaq tələb olunur. Verifikasiya kodunu göndər düyməsi sıxıldıqdan sonra istifadəçi aktivləşdirmə üsulundan asılı olaraq kodu ya SMS-lə ya da elektron məktubla alacaq. Alınmış 4 rəqəmli kodu göstərilmiş sahədə qeyd etmək lazımdır. Kodu daxil etdikdən sonra istifadəçi qeydiyyat prosesini başa çatdırmış olur. Şəxsi kabinetə giriş üçün şifrə telefonunuza və ya elektron poçt ünvanınıza göndərilir. Uşaq qeydiyyatdan necə keçirilməlidir? Uşağın sistemdə qeydiyyatdan keçməsi üçün uşaqların qeydiyyatı linkinə daxil olun və uşağı qeydiyyatdan keçirmək düyməsini sıxın. Sistemdə qeydiyyat uşağın şəxsiyyətini təsdiq edən 3 növ sənəddən bir əsasında mümkündür. İstifadə olunan bütün növ sənədlərin qeydiyyatı avtomatik olaraq Dövlət Elektron Məlumat Sistemindən alınmış məlumatlar əsasında keçirilir. Əgər uşaq Azərbaycan Respublikasının vətəndaşıdırsa, Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsi. Əgər uşaq Azərbaycan Respublikasının vətəndaşı deyilsə, Azərbaycan Respublikası ərazisində müvəqqəti və ya daimi yaşayış üçün icazə vəsiqəsi, BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının himayə sənədi seçilir. Sənədin növünü seçməklə və sənədin növündən asılı olaraq istifadəçi fin kodunu, sənədin seriyasını və nömrəsini və ya şəxsi iş nömrəsini daxil etməlidir. Məlumatlar müvəffəqiyyətlə alındıqdan və qohumluq dərəcəsi seçildikdən sonra məlumatların düzgün daxil edildiyini təsdiq edirəm düyməsini sıxın. Sistemdə uşağın məlumatlarının müvəffəqiyyətlə əlavə olunmasına dair məlumat görünəcək. Bağla düyməsi sıxıldıqdan sonra əsas səhifəyə yönəliləcəksiniz. Həmin səhifədə sistemə daxil edilmiş uşaq haqqında məlumat və məktəbə sorğu düyməsi görünəcək. Uşaqların qeydiyyatdan keçməsi haqqında məlumat uşaqların qeydiyyatı bölməsində yerləşir. Uşağın adı yazılmış sahəyə nəzər salmaqla onun məlumatlarına baxa bilərsiniz. Diqqət! Sistem valideynə yalnız 3 uşağı qeydiyyatdan keçirmək imkanı verir. Məktəbə qəbul üçün sorğu necə göndərilməlidir? Məktəbin seçilməsi üçün məktəbə sorğu düyməsini sıxın. Açılmış səhifədə 3 seçim imkanı var. Ümumi təhsil, xüsusi təhsil və özəl məktəb. Ümumi təhsil müəssisələrinə sorğu yerləşdirmək istəyirsinizsə, ümumi təhsil bəndini seçin. Siz təlim dili olaraq Azərbaycan bölməsi seçmisinizsə, açılan pəncərədə aşağıdakı seçimlər təklif ediləcək. Müsabiqə yolu ilə qəbul bölməsi. Əgər siz Bakı Avropa Lisi, Respublika İncəsənət Gimnaziyası və Bülbül adına Orta İxtisas Musiqi Məktəbini seçirsinizsə, həmin bölmənin üzərinə vurub irəli düyməsini sıxın. Açılan pəncərədə istədiyiniz liseyi seçib müsabiqəyə yazıl düyməsini vurmaqla müsabiqəyə yazıla bilərsiniz. Diqqət! Azərbaycan Milli Konservatoriyasının nəzdində Respublika İncəsənət Gimnaziyasını seçdiyiniz zaman müvafiq ixtisas sahəsini seçdikdən sonra müsabiqəyə yazıl düyməsini sıxın. Ümumi qaydada qəbul bölməsi. Əgər siz Azərbaycan Respublikası Təhsil Nazirliyinin birbaşa tabeliyində olan lise və gimnaziyaları, eləcə də Bakı şəhəri üzrə təhsil idarəsinin tabeliyində fəaliyyət göstərən 160 nömrəli klassik gimnaziyanı, 287 nömrəli zəkalar liseyi və ya digər ümumi təhsil məktəblərindən birini seçmək istəyirsinizsə, həmin bölmənin üzərinə vurub irəli düyməsini sıxın. Açılan pəncərədə müvafiq təhsil idarəsinə uyğun inzibati rayonu seçin. Məktəb adının üzərindən sıxıb açılan pəncərədə istədiyiniz müəllimi seçərək sorğunu yerləşdir düyməsini sıxın.
Əgər prioritetlər əsasında şagird qəbulu aparılan məktəb seçmisinizsə, bu zaman məktəb seçimi zamanı sistem sizə qeyd edilən prioritetlərdən birini seçməyi təklif edəcək. Yəni, qeydiyyat ünvanı üzrə həmin məktəbin müəyyən edilmiş ərazisində uşaq və ya valideynlərindən biri qeydiyyatdadırsa, Azərışığın abunə kodunu. Digər övladınız həmin məktəbdə təhsil alırsa, uşağın fin və ya UTIS kodunu, valideynlərdən biri həmin məktəbdə işləyirsə, valideynin adı, soyadı, ata adı və vəzifəsi qeyd edilir. Qeyd edilən prioritetlərdən birini seçib, müvafiq məlumatlar daxil edildikdən sonra sizə sorğunun təsdiqi haqqında 3 iş günü ərzində bildiriş gələcək. Diqqət! Qeyd etdiyiniz prioritet doğru olmadığı halda siz həmin ərazidə yerləşən digər ümumtəhsil məktəbinə sorğu yerləşdirməlisiniz. Əgər siz övladınızın tədris digər dillərdə aparılan bölmələr üzrə təhsil almasını istəyirsinizsə, nəzərinizə çatdırırıq ki, bu uşağın şifahi nikt bacarıqlarını yoxlamaq məqsədi ilə təşkil olunan müsahibə əsasında həyata keçirilir. Müsahibəyə yazılmaq üçün təlim dili bölməsində dil seçimi edərək, tədrisi digər dildə aparılan bölmə üzrə müsahibəyə yazılması linkini sıxıb irəli düyməsini vurmaqla müsahibəyə yazılmış olursunuz. Sistem tərəfindən avtomatik olaraq müsahibənin keçiriləcəyi komissiya, müsahibənin vaxtı və tarixi haqqında məlumat şəxsi kabinetinizə və qeydiyyatdan keçərkən istifadə etdiyiniz əlaqə vasitəsinə bildiriş olaraq göndəriləcək. Müsahibənin nəticəsi barədə bildiriş 3 iş günü ərzində qeydiyyatdan keçdiyiniz telefon nömrəsinə və elektron poçt ünvanınıza göndəriləcək. Övladınız tədris digər dillərdə aparılan bölmələr üzrə şifahi nikt bacarıqlarının qiymətləndirilməsi üçün təşkil edilmiş müsahibədən uğur qazandığı halda 24 iyun 2021-ci il tarixdə saat 11:00-dan etibarən şəxsi kabinetinizdə açılan pəncərədə sizə ümumi təhsil müəssisəsinin növünü təyin etmək üçün seçimlər təklif ediləcək. Lisey və gimnaziyalar bölməsi. Əgər uşaq və ya valideynlərdən biri Təhsil Nazirliyinin birbaşa tabeliyindəki lisey və gimnaziyaların müəyyən edilmiş ərazisində qeydiyyatdadırsa, ərazi üzrə düyməsini sıxıb, lisey və ya gimnaziyanı seçib irəli düyməsini vurun. Açılan pəncərədə Azərışığın abunə kodunu qeyd edilən hissəyə yazaraq sorğunu yerləşdir düyməsini sıxın. Lisey və gimnaziyanın müəyyən edilmiş ərazisində qeydiyyatda deyilsinizsə, müsabiqə yolu ilə qəbul seçib İrəli düyməsini vurun. Açılan pəncərədə lisey və ya gimnaziyanı seçib müsabiqəyə yazıl düyməsini sıxın. Sizə 2 iyul 2021-ci il tarixindən sonra müsabiqənin tarixi və yeri haqqında bildiriş göndəriləcək. Məktəblər bölməsi. Övladınız tədris digər dillərdə aparılan bölmələr üzrə şifahi nikt bacarıqlarının qiymətləndirilməsi üçün təşkil edilmiş müsahibədən uğur qazandığı halda məktəb seçimi 24 iyun 2021-ci il tarixdə saat 11:00-dan etibarən ümumi qaydada həyata keçirilir. Əks halda siz yalnız Azərbaycan bölməsinə sorğu yerləşdirə bilərsiniz. Diqqət! Hər bir valideyn övladını yalnız bir dəfə müsahibəyə yazdıra bilər. Və hər bir uşaq ümumtəhsil müəssisələrinin tədris digər dillərdə aparılan bölmələrinin müsahibələrində yalnız bir dəfə iştirak edə bilər. Əgər təhsil forması kimi xüsusi təhsil forması seçmisinizsə, siz yaşadığınız ərazi üzrə yerli təhsil idarəetmə orqanına müraciət etməlisiniz. Yerli təhsil idarəetmə orqanında fəaliyyət göstərən psixoloji-tibbi-pedaqoji komissiya uşağın xüsusi təhsilə cəlb olunması ilə bağlı qərar verdikdən sonra sənədlər məktəbə təqdim olunur. Yaşı 8-dən yuxarı olan uşaqlar Azərbaycan Respublikası Təhsil Nazirinin 29 may 2014-cü il tarixli 645 nömrəli əmri ilə təsdiq edilmiş fərdi təhsilin təşkili haqqında qaydaların tələblərinə uyğun olaraq fərdi təhsilə cəlb olunurlar. Yaşı 8-dən yuxarı olan uşaqların valideynləri məktəbə qəbul eduaz saytında qeydiyyatdan keçdikdən sonra 1 iyul 2021-ci il tarixindən 10 sentyabr 2021-ci il tarixədək iş günləri müddətində valideynin və uşağın şəxsiyyətini təsdiq edən sənədlə şəhər, rayon, təhsil idarələrində yaradılmış müvafiq komissiyaya müraciət etməlidir. Valideynlərə həmin komissiyaya uşağı da özləri ilə gətirmələri tövsiyə olunur. Əgər siz özəl məktəbləri seçmək istəyirsinizsə, həmin bölmənin üzərinə vurub irəli düyməsini sıxın. Açılan pəncərədə müraciət etmək istədiyiniz məktəbin adını və tədris dilini seçərək sorğunu yerləşdir düyməsini sıxın. Sorğunun yerləşdirilməsi uğurla başa çatıbsa, şəxsi kabinetdə yuxarı hissədə sənədlərin qəbulu, yeri və vaxtı haqqında məlumatı əhatə edən bildiriş və məktəbə təqdim etmək üçün ərizə forması görünəcək. Diqqət! Sənədlərin məktəbə təqdim edilməsi zamanı çap edilmiş ərizə mütləqdir. Ərizədə valideynin və ya qanuni nümayəndənin, həmçinin məktəb direktorunun imzası vacibdir.
Ərizə uşağın sənədlərinin məktəbə qəbulu üçün əsas sayılır. Ərizənin çapına imkanınız olmadığı halda məktəbdə çap etdirə bilərsiniz. Ərizəni silmək istəyirsinizsə, aktiv bloqun sağ hissəsində yerləşən sorğunu silmək linkini sıxın. Bu zaman mobil nömrənizə verifikasiya kodu göndəriləcək. Kodu daxil etdikdən sonra sorğunuz silinəcək. Diqqət! Ərizəni sildiyiniz halda azad olunmuş yer başqa istifadəçi tərəfindən tutula bilər. Əlaqə bölməsi. Əgər sistemin işi, məktəbə qəbul şərtləri, qaydaları və digər məsələlər haqqında sualınız yaranarsa, əlaqə bölməsinə daxil olmaqla bizə yaza bilərsiniz.